Axşamınız xeyir olsun, dəyərli televiziya tamaşaçıları. Halənizin televiziyası Xəzər televiziyasında xoş gördük sizi. 5-də 5 bugün 18 may Laçının işğalı gününə həsr olunur və bununla əlaqədar olaraq studiyamıza da biraz sonra qonaqlarımızı çağıracağıq. Qarabağ şikəsəsi ilə başladıq. Azərbaycanın hər bir göşəsi dəyərlidir və dilbər göşə olan Laçının işğalından 25 il keçir və onu da söyləyirəm ki, dəyərli televiziya tamaşaçıları, işğal nəticəsində bir şəhər, bir qəsəbə və 120 kənd düşmən əlinə keçib. 264 nəfər şəhid olub, 65 nəfər girov götürülüb, 103 nəfər əlil olub. Neçə illərdir ki, Laçınlılar Respublikanın 57 şəhər və rayonunda müvəqqəti məskunlaşaraq məcburi köçkünlük həyatı yaşayır. Qarabağ müharibəsində bütün istiqamətlərdə döyüşən Laçının igid övladlarının qanı yerdə qalmayacaq. Bugün hər bir Azərbaycanlı Qarabağın işğal altından qurtulacağı günü gözləyir. Qarabağa böyük qayıdışın olacağına hamı inanır, inşallah. Və bugün dəyərli televiziya tamaşaçıları, studiyamıza qonaqlarımızı dəvət etmişik. O eldən, o obadan olan Laçınlı Fədaya Laçını dəvət edirik. İlham Qəhrəmanı dəvət edirik, gözəl şairimiz. O da xoş gəlib bugünkü verilişimizə. Digər qonağımızı dəvət edək. Xoş gəlib, səfa gətirib. Şəhla Həmidova. Nəğmələri gözəl və bugünkü proqramımıza öz gözəl avazı ilə bir şirinlik gətirən gözəl xanəndəmiz Əliyar Məmmədov da var. Xoş gəlib, Əliyar müəllim. Xoş gəlmişsiniz. Elə İlham müəllim sizlə başlamaq, Əliyar müəllim, əyləşin burada. Sizlə başlamaq istərdik. Görənlər görüb Laçını, görməyənlər gənc nəslə Laçını şəkilini və yaxud da görüntü şəklində hansı bir videosunu və yaxud da onu deməklə, danışmaqla başa salmaq olar. Yoxsa necə, bunun bir yolunu və yaxud da bunun bir tərifini söyləyə bilərsiniz? Laçın necə bir diyar idi, necə bir el oba idi? Zahir müəllim, orasını deyim ki, Laçın o qədər gözəl bir diyar idi ki, onu istənilən bir şəxs sözlə təsvir edə bilməz. Məsələn, tutaq ki, Laçında sonradan doğulmuş uşaqlara, məsələn, danışarsan ki, məsələn, vətənim belə gözəl bir yer idi, kəndlərimiz belə idi, məsələn, Laçında iki çay var idi, biri Minkət çayı idi, biri Şirvə çayı idi, gəlib Zabıqda birləşib Həkəri çayı yaradırdı. Və yaxud deyək ki, yayda dağlara gedirdin, gedib görürdün ki, dağların başında qar var. Bunu indi uşağa deyirsən, məsələn, gözü ilə gərək görə. Və yaxud deyirsən ki, məsələn, səhər dururdun, görürdün, Həkəri çayının üstündə qışda duman var. O, məsələn, çox maraqlı bir şey idi ki, ancaq, məsələn, Həkəri çayının üstündə çayın üstündə duman olurdu, ayrı yerdə görünmürdü. Elə bilirdin ki, bir nəhəng əcdahı yatırdı çayın üstündə. Və yaxud nətər təsvir eləyəsən ki, deyəsən ki, Laçın şəhərinin ətrafında, ancaq Laçın ərazisində, Laçın şəhərinin ətrafında Arduz meşəsi var idi. Və o ağaçlar çox gözəl ağaçlar idi. Laçının havasında bir rəng qatırdı, bir təmizlik qatırdı, saflıq qatırdı. Laçının dörd tərəfində, deyək ki, bir tərəfdən Zabığa qədər gedib uzanırdı o Arduş meşəsi. Bir tərəfdən deyək ki, Fətəli Faya kəndi vardı ora qədər, bu tərəfdən deyək ki, Qarıka kəndinə qədər, o tərəfdən deyək ki, Hoçaz kəndinə qədər. Belə şeyləri təsvir eləməklə cəmaata deyək ki, yeni nəslə bunu başa salmaq, onu gözlə görmək lazımdır. Laçın çox qonaqpərvər bir cəmaat idi, o da təbiətdən irəli gəlirdi. Siz Laçın özündən, yoxsa? Mən özünün, Laçın Sus kəndindənəm, amma Laçının özündə oxuyub başa çıxıb. Hə, Laçının özündə oxumuşam. Laçının qonaqpərvəri, cəmaatında qonaqpərvəri və zəhmətkeşlik güclü idi. Ümumiyyətlə, Azərbaycan xalqı qonaqpərvərdir, amma Laçınlar... Amma yox, qonaqpərvəri həm də təbiətdən gəlirdi. Niyə? Laçın, demək, yayda o qədər sərin yer olurdu ki, deyək ki, Qarabağ cəmaatı, eyni zamanda Bakıdan, Sumqayıtdan, qohum-əqrəbası olan, dostları olanda hamısı gəlirdər
biz tərəfə, yayda sərinləməyə gəlirdilər. Daha çox suya gəlirdilər, amma Laçına da gələnlər var idi. Məsələn, Laçının belə yay üçün istirahət yeri haraydı, harasıydı? Laçının, demək, çox gözəl istirahət məkanı var idi. Əhmətli ilə Minkət kəndinin qovuşağında bir isti su deyilən məkan var idi. Həmin isti su, demək, ətrafında bulaqlar var idi, Zahar müəllim. Çox maraqlıdır ki, bulaqların adı insana verdiyi xeyirlə adı. Məsələn, bulaq var idi, adına böyrək bulağı deyirdilər. Böyrək xeyir idi. Böyrək xeyir. Bulaq var idi, göz bulağı deyirdilər. Bulaq var idi, mədə üçün idi. Deyirdilər ki, məsələn, bu mədiyə xeyirdir. Və təbabət də sübut edirdi ki, bu bulaqların adı necə qədimdən adlanırsa, xalq arasında necə tanınırsa, həmin xarakteri özündə yaşadır və o işi görür. Kimin, üzr istəyirəm, dərisində xəstəlik varsa, dəri xəstəliyi üçün bulaq da var idi orada. Yəni, səfalı bir diyar idi. Yayda çadırlar qurardılar. Yayı da gözəl idi, qışı da gözəl idi, hər bir fəsli də gözəl. Danışacaq bir az sonra, bolluca şair. Fədayə xanımdan sonra şairdim. Fədayə xanım, neçə illərdir Laçın adını daşıyırsam, yəni o gözəl güşənin, o gözəl elin, obanın adını, həm şərəfdir, həm də sənin üçün çətindir mənə elə gəlir o adı daşımaq. Bəli, əlbəttə şərəfdir mənim üçün. Əsas birinci şərəfdir Laçının adını daşımaq. Həm də əlbəttə ki, çətindir. Burada bəzi nüanslar var ki, məsəl üçün, nə bilim, Laçın eli bir başqa eldir də, onun adını daşımaq həqiqətən. Siz və bacınız, ərkiniz, yəni Laçın? İkimiz də Laçınlıyıq, bəli. Laçının Alxaslı kəndindənik biz. Bizim də kəndimiz çox gözəl, belə mənzərəli bir kəndimiz var idi. Nə, hansı kənd idi? Alxaslı kəndi. Bir tərəfində... Yadındadır ki, Əzgirli dağı deyirdilər. Orada yəqin ki, çoxlu Əzgirli ağaçları var imiş. Mən uşaq idim, dağa qədər... Neçə yaşında çıxdın orada? 12 yaşımda biz Bakıya gəldik. Çox, yəni, adam, mən düşünürəm ki, orada yaşayanda mən heç bilməmişəm ki, bu qədər gözəl bir yerdə yaşamışam. Sən demə, bizim kəndimiz nə qəşəng idi? Ümumiyyətlə, insan itirdiyi hər bir şeyin sonradan qədərini, qiymətini. Hansı mənzərəyə açılırdı? İndi düşünəndə görürsən ki, həqiqətən də o cürə gözəlliklər çox azdır. Yəni, həqiqətən dilbər görüşəsidir Qarabağ, Azərbaycan. Əliyə qardaş, siz olmuşdunuz bu Laçında? Mikrofonu götürün. Mən bir dəfə 86-cı ildə bir dəfə şəhərdə olmuşam. 86-cı ildə? Bəli, Allah keçən özü rəhmət eləsin. Səxavət tuva getmişdim, adı edik, gedək ora. Bərabər qardaşınızla getmişdiniz. Bir dəfə, bəli. Necə xatırlayırsınız o eli? Orada valla. Ağdam, məsələn, siz Ağdamdansınız. Ağdamla Laçın arasında, yəni nə oxşarlıq, nə fərqli? Oxşarlıq, orada fərqi onu gördüm ki, o vaxtı yadımladı, heç vaxt yadımlasınız. Orada Todi Ottoniyada bir də gördüm, güllə zalatdılar. Bizlə onun fərqi oldu. Nə idi, nə? Güllə atdılar Toyda. Kənd camatı atırdı? Kənd yox, şəhər özündə. Niyə, onu nəyə görə atırdılar gülləni? Gəlib fısat oynayacaq, onu atmaq. Biz tərəfdə də atırdılar gülləni. Bizdə yoxdur. Yəni, o bir adət ənədir mənə elə gəlir. Atəşfəşanlıq kimi. Bir dəfə olmuşam. Ümumiyyətlə, İlham əlim, dağlıq, çəmənlik, düzlük necə bir yerdir? Laçın, demək, təbiəti itibarilə həmi aran tərəfi var idi. Deyək ki, Güləbir, Zabıq tərəfi, Qazdərə, Malıbəy, Cavazı, Sus, Qızılca, Hoçaza qədər belə desək, bu ətrafı aran adlanırdı. Amma məsələn, deyək ki, gedib çıxırdı məsələn Kamallıya, Qara Keşkə. Yəni, aran zonası da var idi, dağlıq zonası da var idi. Dağlarında Laçının qarlı dağlar var idi ki, ilim-zalım orada elə qar qalardı. Və Laçının ən gözəl yerlərindən bir tərəfi də mən olmamışdım, görməmişdim. Amma sonradan şəkillər... Laçınlı olala görməmişdiniz. Orada Şəlvə tərəfi çox gözəl, qorçu tərəf çox gözəl olubdu. Və rəhmətli Şahmar Əkbərzadə orada dostları var idi. Mən Şahmar Əkbərzadənin mədərkəzində çox işlədim bir yerdə işləyəndə. O yerlərdə deyib əlini dizinə vurardı. Sonradan gördüm ki, o yer həqiqətən gözəl yerlərdir. Və o yerlərin cəmatının çoxlu zəngin folkloru var idi. Ağız ədəbiyyatı var, xalq ədəbiyyatı var idi. Mən sonradan elə bir ki, o işləri görəndə o cəmatı tanıdım, bu səpələnmiş şəkildə, dağılmış şəkildə ki, rayonlara dağılmışdır. Və gördüm, o tərəflərin adamları çox zəngin danışıq folkloru var, şifayə xalq ədəbiyyatı var. Laçının, deyək ki, həmi alt çəmənlikləri var idi, həmi meşəsi var idi. Məsələn, Laçında qırmızı palat var idi. Məsələn, deyək ki, Sultan bəyin dövründə
Yevlağa dəmir yoluna çıxardırdılar və onu Fransiyaya deyək ki, aparıb bu qırm təbiəti də zəngin idi. Hə, təbiəti də zəngin idi. Meşələr çox zəngin idi. Eyni zamanda yeraltı sərvətləri çox idi. Misi, molibdeni və civə hamısını təbiətdə işarələmişdilər geoloqlar. Vaxt gələndə Azərbaycan deyək dövləti onu mənimsəyəcəkdi. Orada deyək ki, yeraltı sərvətləri, yeraltı sərvətləri çox idi. Mən soruşardım Şəhla xanımdan. Şəhla xanım, yəqin ki siz eşitmisiniz, olmamısınız. Çünki mən elə başa düşürəm ki, yəni o el oba deyiləndə, məsələn, oranın təbiəti, bayaq müəllim söylədi, oranın cəmaatının qonaqpərvərliyi, o eşitliyi. Yəqin siz eşitmisiniz, görməmisiniz amma. Eşitməyinə eşitmişim, amma deyə bilərəm ki, yer nöqtəyi nəzərindən olaraq, mən özüm də dağlıq yerdə böyüdüyümə görə. Hərdən danışırlar, məsələn, həsrətlə danışırlar o yerlər, o gözəl yerlər vardı, bulaqlar vardı, çaylar vardı. Və indi siz dediniz, itirəndən sonra insan başa düşür. Məsələn, mənim özümdə də indi, düzdür, hal-hazırda gedirəm də, gəlirəm də öz yerimizi, yurdumuza, düzdür, mən Laçında olmamışam. Ümumiyyətlə, Qarabağ zonasında olmamışam. Ancaq ki, deyim ki, o təbiət nöqtəyi nəzərindən, məsələn, mən indi şəhərə gələndən sonra mən indi başa düşürəm ki, məsələn, mən uşaq olanda bizə gələn qonaqlar necə belə qeyri-adi baxırdılar hər şey. Məsələn, yerlərindən dururdular bizim evdə qalanda. Məsələn, eyvandan dağlar görünürdü. Elə belə həsrətlə baxırdılar ki, dağ var, durursan dağ gün, mən də deyirdim, nə dağdır da, nədir ki? Meyvəni, məsələn, ağaçdan qopardıb yiyirdilər, maraqlı gəlirdi. Mən indi, məsələn, başa düşürəm özüm ki, İnsan düzdür, mən itirməmişəm. İndi o insanlar ki, itiriblər yerlərindən, yurtlarından didərgin düşüblər, mən onları çox yaxşı başa düşürəm. Amma deyim ki, təbiət olaraq, yəni getməsəm də elə bil ki, mən orada olmuşam. Çünki Azərbaycanın təbiəti o qədər gözəldir ki, xüsusən də bu dağlıq ərazilər, dağ rayonları. Ad-bad deyə bilmərəm, bəlkə də hansısa bir xüsusiyyətləri var onların, hansısa bir bulaqları fərqbəyək dedi şairimiz ki, börək, yağı bulağı, nə belə adları ilə. Onların yəni çıxarılışından qırağa desəm, təbiət olaraq mən məsələn, belə bil ki, elə Laçında da olmuşam, Şuşada da olmuşam. Çünki mən, məsələn, o dağları özüm gəzməyi sevirəm, dağları, dərələri. Yəni, belə pis çıxmasın. Yuxarı dırmaşmağı çox sevdim, sonra aşağı düşə bilməmiş, ağlayırdım. Amma ki, indi... Yəni, belə deyil, İlham Əli, məsələn, Şəhla xanım kimi o qədər bizim o eldə, obada olmayan tamaşaçılarımız var. Nə qədər tərif etsə də, nə qədər də görüntü göstərsək də mümkün olan bir şeydir. Gərək o torpaq alına geri bir qayıdış ola, ondan sonra gedək, görüb, sonradan bilmək olar ki... Sizin bu sözünüzün qüvvəti yadıma bir Laçınlı ananın bayatısı düşdü. Buyurun. Deyir ki, əzizim badam olmaz, bağında badam olmaz. Adamın özü gərək, şəkildən adam olmaz. Ay, sağ olun. Yəni, Laçının özü olmasa, Laçın haqqında ancaq xatirələr danışa bilərik və o xatirələrdən insanlar nə qədər qavrayırsa, ala bilirsə, onu götürə bilər, onu ala bilər. Amma Laçının özü gələk bizə qayda gələk. Ondan sonra biləcəyik ki, o el oba necədir. Və onda biz biləcəyik ki, nə qədər gözəl bir xəzinə itirmişik, nə qədər gözəl yerlər itirmişik. Laçınım, Allah qəni rəhmət etsin, Məhəbbət Kazımov oxumuşdu onu. Onun işğaldan sonra oxumuşdu, yoxsa o ifa çoxdan olan bir ifa idi? Yox, işğaldan sonra oxumuşdu onu. Aha. Bəlkə də ona görə o cürə yanıqlı oxumuşdu, ona görə çox sevildi həmin ifa. Əlbəttə, işğalına həsr olunmuşdu onun sözləri də elədi ki, ayrılıq miskil həsrət dolu bir sözləri var. Hərdən olur ki, tədbirlərdə, məclislərdə, toylarda insanlar sözlərə fikir vermirlər mahnını. Baxın, mələ buradan onu yeri gəlmişkən qeyd eləyim. Sözlərinə fikir vermirlər, oynadıqları yerdə gəlirlər ki, deyirlər qulağıma ki, Laçınım oxuyun da. Axı, oynayırsınız axı, onda hamı oynayır da. Yəni, o mahnıya oynamaq olmaz. Orada qəm var, kədər var. Sözümü bitirib, onu dindirəm, sözümü bitirib, deyirəm ona ki, ya əyləşərsiz, qulaq asarsız oxuyaram da, ya da ki, başqa bir mahnı oxuyuram, oynayın, sonra əyləşir. Yəni, toy məclislərində oxuması ifa deyil. Yeri deyil, deyirəm. Qulaq asmaq olar. Adətən də elə toy məclislərində həmişə də qulaq asmaq üçün çox var. Buyurun, indi həmin o ifanı sizdən istəyərdik. Hə, mən onu oxuyaq da, Laçınım. Buyurun, götürün mikrofonu xayiş edərdik, Fədai xanım. Ayıq üstə qalxın, bugün
canlı-canlı olacaq ifaların çoxu. Əliyar qardaşımız da Şəhla xanım da oxuyacaq, gözəl ifaları təqdim edəcək. 5-də 5-ə baxırsınız və bəyan edim ki, bugün Laçının işğalı günüdür və 5-də 5 bütövlükdə bu günə həsr olunur. Çox sağ olun Fədaya xanım. İlham əlim, elə Fədaya xanım oxuduqsa kitablara baxıram. Laçının folkloru. İlham Qəhrəman. Neçə bu cürə kitablarınız var? Laçının lətfələri. Lətfələr də. Laçının lətfələri. Məsələn, Laçının olan Məhəbbət Kazımovu tanıyırıq müğənnə olaraq. Bəli. Bəs ziyalılardan, elm adamlarından, professorlardan? O da Sarayçığı dedik. Aha. Eyni zamanda Laçının Cicimli kəndində olubdu Seyid Həmzə Nigari.
18-ci əsrdə Nəxşibəndilik cərəyanı təriqətini yaradıbdır və o əvvəl gedib Kürnəmir Ağdaş tərəfdə oxuyubdur 18-ci əsrdə. Sonra gedibdir Qazax istiqamətində, Qazaxda olubdur və Dəli Kür filmində Molla deyir ki, mürşidimiz Seyid Nigari belə demişdi. Bax, o adamın adını çəkmiş. Orada Çar Rusiyası onu təqib edəndən sonra o gedir Türkiyədə Amasiyada və qəbrində Amasiyadadır. Səhv eləmirəmsə, üzr istəyirəm, Həmzə Nigari Laçından əruz vəznində yazan, yəni qəzəl yazan. Hə, klassik, yox, eyni zamanda, bizim ənənəvi, yəni gəraylıları da var, belə deyək, ənənəvi heç şeirində. Sonra başqa hansı? Var, amma yəni çox şairlər qəzəl yazmır, ona girir. Sonra şairlərdən deyəndə, məsələn, Hüseyin Kürdoğlunu demək olar, Rəhmətli Ağalaçınlını demək olar. Eyni zamanda Demokratik Cumhuriyyətin ilk hərbi naziri olan Xosrov Paşa bəy Sultanovu demək lazımdır. O 6 ay hərbi nazir olandan sonra, ilk hərbi nazir olandan sonra demokratik cümləyədir. Siz biraz keçmişə çoğur getdiniz, amma biraz müasirlərdən. Hə, müasirlərdən deyəndə, məsələn, qələm adamlarından deyək ki, məsələn, gözəl bir nasirimiz var bu saat, Laçanın Ağbulaq kəndindən Şərif Ağayar. Təzəlisədə bir yaxşı romanı çıxıbdır, Arzulardan sonra şəhər, mən oxudum, heyran qaldım o istedadına və bədii, deyək ki, işlətdiyi prioma. Ondan sonra deyək ki, gözəl şairlər var, Şərahir Laçın var. Canım sənə desin... Həkiminiz, profesorunuz, aliminiz var mı? Var, Şahsuvarov var, deyək ki, ZOB üzrə ölkədə tanımış mütəxəssisdir. Sonra universitetlərdə dərsləyən alimlərimiz var, mən adbad deyə bilmirəm burada. Amma çoxdur. Laçından elm adamları... Knyaz müəllim Məmmədov, İlham müəllim, Knyaz Məmmədov Milli Elmlər Akademiyasının üzvü və alim, profesor, kibernet kəlməri doktoru. Knyaz Məmmədov. İlham əlmə, şeir istəyərdik sizdən. Laçınla bağlı şeir demək də yüz təsirətdir. Deyir ki, başımı götürüb çıxacam evdən. O əsr dağları deyib gedəcəm. Yoluma yeməyə çörək qoymayın, yol boyu həsrəti yeyib gedəcəm. Gülün dəli üçün, havalı üçün, havalı başımın yığvalı üçün, birdən qayıtmadım halallıq üçün, dədəmə nənəmə dəyib gedəcəm. Quşlar göyüzündə səhv bağlasınlar, ilham nələr çəkdi hesablasınlar. Deyin ovçulara səhv salmasınlar, canavar dərisi geyib gedəcəm. Sonra Laçınların deyək ki, bu mənim bu yurt əsrəti şeirlərimdən biri də var ki, onu çox, məsələn, toylarda, zatda, məsələn, deyəndə görürsən ki, analar bir dəsmalını küncün qaldırıb gözünü silirlər. Deyir, nə vaxtı sayırıq günləri, ayı, nə vaxtı sağ gözüm zavıq çaydı, Nə vaxtı sol gözüm həkəri çayır. O vaxtdan boğazım çay qovuşandı. Bu da bir gecədir, belə yaşandı. Bu gecə evimiz yadıma düşdü. Nə yaman oladı yurtda qalan it. Canavar olacaq sənin balan it. Dolan xəyalım tək yurtda dolan it. Bu gecə evimiz yadıma düşdü. Bağında yücrə nübardan belə. Qapı, pəncərəsi, divardan belə. Şəkil astığımız mismardan belə. Bu gecə evimiz yadıma düşdü. Nə vaxt qayıdarıq, ömür yarıdır, sənin nubarından kimlər yarıdır, qardaşım qara tutsuz qurudu, bu gecə evimiz yadıma düşdü. Gəzdim dağlarını cığırına can, üzdüm yollarında çarığıma can, belə qara danamızın axırına can, bu gecə evimiz yadıma düşdü, bu gecə gözümdən getmədi Laçın. Çox sağ olun, Şair. Və istəyir, Əliyar qardaşımızdan gözəl bir ifa eşidək. Buyurun, Əliyar bəy, keçin ansamblın yanına, canlı-canlı ifa. Mikrofonu da götürün, zəhmət olmasa. Thank you.
yüksəlir göylərə bil ah fəğanım sənsiz yüksəlir göylərə bil ah fəğanım sənsiz nəyə lazım keçir ömür zamanım sənsiz dəyişir halım hər anda sənin hicranın gəl deyim gör necədir bu güzaranım sənsiz Əliyar Məmmədov, çox sağ olsun. Feruz Səxavət, Səxavət Məmmədov və Əliyar Məmmədov. İki bacı olaraq siz də Laçın adını daşıdınız, amma fədayəsiz, amma İlahi xanım bir balaca deyəsiz sənətdən uzaqlaşdı, yoxsa? Yox, uzaqlaşdı deməzdim. Amma yetərincə, yəni... Hə, bu sənətlə, yəni... Özünü göstərə bilmədi, göstərmədi. Sırf bu sənətlə... Çalışmadı, yəni davamlı olaraq çalışmadı. Məhbət müəllim, Allah qəni-qəni rəhmət etsin. İki bacı siz, sonra oldu mu yenə Laçından? Var, əlbəttə cavanlar var, bəli. Ehtiram Hüseynov, Ehtiram Hüseynov, bəli. Sonra təzə saz aşıqları yetişibdi Laçında. Deyək ki, Laçında xeyli saz aşıqı yetişdi. Bu, deyək ki, aşıq sənəti Borçalıda, Qazaqda, deyək ki, Şirvanda, bəzi bölgələrimizdə daha çox, belə deyək ki, təmsil olunurdu və bizim dostlarımız elə başa düşürdülər ki, Laçında deyək ki, saz aşıqları yoxdur. Sonradan mən bir dəfə ətrafımda olan dostlara dedim ki, gəlin gedək filarmoniyaya, düyün Laçın aşıqlarının konserti deyəndə, bunlar dedi, Laçın aşıqlar var. Dedim, gedək baxarsınız. Dura maralı mənim üçün də var. Gəldik və bunlar gələndə
buradaki Laçınlıların ki konsertine, saz aşıkların konsertine kulaq astılar. Aşıq Onbay nüfasında, Aşıq Çabbari nüfasında. Onlar hansı yol oxuyurlar? Onlar belə deyək də, ənənəvi deyək ki, bu ansambl şəklində ancaq yoxdur. Sazla. Sırf sazla. Sazla. Bizdə müşayiətçi olur da, dəmkeş olur da. Ona, olmur da. Balaban olur da, olmur da. Olur da, olmur da. Laçının aşıq məktəbində belə deyək, Laçının. Amma dədə babadan olub bu ümumiyyətlə, ustadlar olub bu aşıqlar. Məsələn, Saraşıq 16-cı əsrin sonu 17-ci əsrin əvvəllərində yaşayıbdı və bayatı ustadıdır, gözəl aşıqdır. Məsələn, onun elə bayatları var ki, deyərsən, başında adam salama gəlir. Məsələn, deyir ki, mən aşıq yar arxına, su gəlir yar arxına, barmaqların nazikdir, qorxuram yar arxına. Gözəli belə təsvir eləmək. Məyək deyir ki, mən aşıqam qanlı gül, qanlı seviş, qanlı gül. Yemiş bülbül bağrını, çıxmış ağzı qanlı gül. Aşıq dərdə zalımı, düşsün dərdə zalımı. Səndən dərman gəlməsə, məndən dərdə zalımıdır. Və yaxud onun, deyək ki, 16-cı, 17-ci əsrdə Təbriz aşıqları ilə deyişmələri və deyişmələrdə dediyi bağlamalar var. Adam o bağlamalara baxır və görürsən ki, nə qədər bunu dəqiq deyibdir. Məsələn, deyir ki, heçədir, ay heçədir, başındakı keçədir. Aşıq, səndən soruşum, göydə ulduz neçədir? İndi aşıq, sarı aşıq nə cavab verir? Deyir, heçədir, ay heçədir, başındakı keçədir. Sən göyə nərdivan qoy, çıxım sahib neçədir? Və yaxud deyir ki, aşıq bənək bənəkdir, xalım bənək bənəkdir. Səndən soruşum aşıq, araz neçə sənəkdir? Aşıq cavab verir, deyir, aşıq bənək bənəkdir, xalım bənək bənəkdir. Sən arazı dayandı, deyim neçə sənəkdir? Çox gözəl bunun bayatları var və eyni zamanda gözəl tapbaca bağlamaları var Zahar müəllim. O kitabda hamısı yığıb topalanıbdır müəyyən qədər. Baş sponsorumuz Metak şirkətidir. Metak şirkəti 20 ildir fəaliyyət göstərir. Keyfiyyəti ilə xalqımızın rəğbətini qazanan Metak plastik borları Alman standartları əsasında istehsal olunur. Şirkətin məhsulları nəinki Azərbaycanda, həmçinin Rusiyada, Qazaxıstanda, bir çox MDB ölkələrinin həm tikinti bazarında, həm dövlət əhəmiyyətli layihələrdə sınaqla uğurla çıxış etmişdir. Şirkətin istehsal etdiyi bütün məhsullara bəyan edim ki, zəmanət verir və Metak reklam deyil, sözün düzünü söylüyor. FABA təşəkkürlər, innovativ üsullarla hazırlanan premium keyfiyyətli yüksək yapışma gücünə və örtücülüyünə malik çöl şəraitinə, günəş şüalarına, suya qarşı davamlılığı, tənəffüs edə bilən, asan tətbiq edilən zərbə və zızılmalara qarşı dözümlüdür. Hər fəsədə də asanlıqla tətbiq edilir və ekoloji təmizdir, ətraf mühitin dostudur. Ən gözəl boya FAB-dır. Edilmək belə təşəkkürümüzü bildirək. Evini yeniləyənlərə, yeni ailə quranlara şad bir xəbər. Mağaza-mağaza gəzməyə köhnə mebeli axtarmaq lazım deyil. Artıq Azərbaycanda ən böyük mebel mərkəzi Edil Mebel sizin ixtiyarınızda. 6 mərtəbə 40 tanınmış firma, 20 min kvadrat sahəsi olan Edil Mebel mərkəzi minə yaxın yepyeni hər büdcəyə uyğun qonaq, yataq, otaq, yumuşaq gənc otağı, bu cürə mebellər, mətbəx mebelləri sizin ixtiyarınızə təqdim edir. Xoşbəxt ailə edilmə bilinlə olar. Qaracaya təşəkkürümüzü bildirək. Qaracadan möhtəşəm bahar kampaniyası başladı. 400 manatlıq alış-veriş edən Qaracada mikser, blender, doğrayıcı və ya elektrik cevzəsi hədiyə. 600 manatlıq alış-veriş edən kəsə isə toster hədiyə. 1000 manatlıq alış-veriş edən kəsə Maxis şirkətinə hədiyə və nəhayət 2000 manatlıq alış-veriş edən mətbəx kombayni hədiyə. Daha nə lazımdır? Cehiz tam düzəldi. Çünki bu Qaracadır. Qaraca, paylaşacağımız çox şey var. Sıradakı sponsorumuz Berlindir. Berlin Alman məhsulları artıq gözünüz aydın olsun. Neçə aydır ki, Bakıda. Hörmətli tamaşaçılar, gördüyünüz kimi hal-hazırda bir çəkiliş heyəti ilə Berlindəyik. Siz elə bildiniz, mən Almaniyadayam. Xeyr, mən Sədrək Ticarət Mərkəzində yerləşən Berlin mağazasındayam. Birbaşa Almaniyadan gələn təmizlik vasitələrini, yuyucu tozları, şampunları, saç maskalarını, duş gellərini, müxtəlif kremləri məhz Sədrək Ticarət Mərkəzində yerləşən Berlin mağazasından əldə edə bilərsiniz. Nəyə görə Berlin? Bizim mağazamız Almaniyanın Dali Zavudunun rəsmi distribütorudur. Bizim məhsullar məhz Almaniyadan gətirilir. Yeni çeşidlərimizlə tanış olmağa tələsin. Qiymətlərimiz topdan satış qiymətləridir. Burada baxım və təmizlik üçün hər şey var. Əsl Alman keyfiyyəti Berlin mağazasında. Keyfiyyətli məktəb ləvazimatlarını Oyal mağazalarından əldə edə bilərsiniz. Oyalda da artıq selfie yarışması başladı. Əziz valideynlər, uşaqlarınız üçün Oyaldan almışsınız çanta, dəftər, qələm.
Hansı bir məhsulu götürürsünüz, ailəliklə bir qəşəng şəkil çəkdirirsiniz, göndərirsiniz Oyalın Instagram səhifəsinə və orada seçiləcək 5 qalib müəyyən olunacaq. Patron tumları. Hər zaman yeniliklərə imza atan Patron şirkəti yeni dalıcıları sevindirir və təəccübləndirir. Azərbaycanda ilk dəfə ən son texnologiyalar ərsəyə gələn dəniz duzu dadı qabığı duzlanmada ləpənin birbaşa özünün duzlanması ilə hazırlanan 4D Patron tumu artıq satışdadır. Dadı damağınızdan getməyəcək yeni tumları marketlərdən əldə edə bilərsiniz. 4D yəni dəniz duzu dadı daxilində olan tumdur. Təşəkkürümüzü bildirək sonuncu sponsorlarımıza. Onun adı isə kəndimizdir. Kənd məhsulları bazarı. Və ünvan 20 yanvar metrosu çıxışının yanı, şəhər ticarət mərkəzinin yanı. Əlaqə nömrəni ekrandan görürsünüz. Kənd meyvələrini başqa yerə gedib almaq lazım deyil. Kəndimiz bazarına gedin. Əlaqə nömrələrinə görə təzə təravətli tərəvəzləri də oradan ala bilərsiniz. Və belə bir şəraiti bizə yaratdıqlarına görə kəndimiz kənd məhsullarına bu bazara təşəkkürümüzü bildirək. Şəhər ticarət mərkəzi. Ünvan 20 yanvar metrosunun çıxışı əlaqə nömrəndə görürsünüz. Uşaqlarınız üçün, ailəniz üçün, xanımınız üçün, özünüz üçün, hörmətli bəylər, nə istəyirsinizsə geyim, gecim, özü də brendlər, münasib qiymətlər, çox da baha deyil. Bütün bunların hamısı şəhər ticarət mərkəzində. Təşəkkürlər bütün sponsorlarımıza. Aydalar səndən gözüm var. Ay dağlar səndən gözüm var, ay məndə dərdə dözüm var. Xəbər verin, yar gəlsin, ay ürəyimdə sözüm var. Xəbər verin, yar gəlsin, ay ürəyimdə sözüm var. Gəl bizə, gəl bizə, gəl bizə yar, qurbanım o qaş gözə yar. Gəl bizə, gəl bizə, gəl bizə yar, qurbanım o qaş gözə yar. Gidib küstürüb məni o qədər incidib küstürüb məni
yarım qadasın alım almayım. Çeksem bir dərd olam, çekmesem ki. Çeksem bir dərd olur, çekmesem ki. Dərdini könlümə salım salmayın balam. Gördüm mənəyəyə, gördüm vəfasını əlli ömrüm, amma açılmadı bəxt vuran düğüm. Belə bir iqbalım, belə bir günün şəninə mən qələm çalım çalmayım. Fırsatdır kamım al deyir, gözəlliyi fırsatdır kamım al deyir, ilhamsa göylərdə qala çal deyir, ürəyim get deyir, əqlim qal deyir. Ürəyim get deyir, əqlim qal deyir, bilmirəm bu dünyada qalım qalmayım, bilmirəm bu dünyada qalım qalmayım. Əzinəm haça bətti, say ay əzizim, gör bir neçə bətti. Düşərsən mən düşən dərd ay balam, düşərsən mən düşən dərd ay balam. Görərsən belə bilərsən necə dərddi ay aman, ay aman, aca yaman. Yansa mənlər açanda, bülbül baba uçanda. Yansa mənlər açanda, bülbül baba uçanda. Oxuyanda nəğməmi, xatırlayarsan məni. Oxuyanda nəğməmi, xatırlayarsan, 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 xatırlayarsan məni. Xatırlayarsan, xatırlayarsan, xatırlayarsan məni. Arzular çox, ömür az, mən olmayanda biraz. Arzular çox, ömür az, mən olmayanda biraz. Dolananda gülşəni xatırlayarsan məni. Dolananda gülşəni xatırlayarsan məni. Xatırlayarsan, xatırlayarsan, xatırlayarsan məni. Xatırlayarsan, xatırlayarsan, xatırlayarsan məni. Xatırlayarsan, xatırlayarsan, xatırlayarsan məni. Xatırlayarsan, xatırlayarsan, xatırlayarsan məni. Şəhla Həmidova, çox sağ olun gözəl ifalara görə. Şəhla xanım, ümumiyyətlə belə deyək ki, müəllimin olmuşdu sizin bu sənətdə, yoxsa? Mənim, ümumiyyətlə, muğam sahəsində Ağaxan müəllim idi mənim. Yəni, mən onun yanına... Gedirdiniz yanına? Bəli, gedirdim, qulaq asırdım, öyrədirdi də, ruhu şad olsun, məkanı cənnət olsun. Bir də Allah ömür versin, can sağlığı versin, Sabir müəllim Abdullayev. Hər ikisinin yanında müəyyən müddət, yəni demirəm, muğamları başdan ayağa bütün hamısını, yox, sadəcə olaraq anlayışım var. Amma ən çox mahnı jarında, yəni xalq mahnıları... Mənim, amma əsas, məsələn, mənim, belə deyək də, bu sənətdə yolum, xalq bəstəkar və bacardığım qədər estrada mahnıları bu
bu biçimde. Erhan Hanım, sizin tələbəniz var yoksa? Yoxdur tələbəniz. Mikrofonu götürün, görək. Xeyr, Zahar Bey. Səxavət Məmmədov, Feruz Səxavət yoxsa Əliyar sonra Feruz Səxavət? Yəni bu arzuluq necə oldu? Sənət biraz yaxın sənətdə. Arzuluq Səxavət evimizdə ailədə. İlk Səxavət Məmmədov. Sonra İbadət, sonra Sadıq, sonra Əliyar, sonra Feruz. Hamınız oxudunuz? Yox, üçümüz Səxavət, Əliyar, Feruz. Ha, üçünüzü bilirəm. Üçümüz bəli. Amma siz də bir o qədər çox düşmədiniz bu sənətin dalıca. Vallah, əvvəldən nəsə biraz düz gəlmədi, zavr ki. Niyə? Ona görə ki, 85-ci ildə mən İncəsənət Üniversitesində girmək istəyirdim, bu vaxt institut deyirdilər. Nəsə orada biraz düz gəlmədi. Dokumentlərimi verdi. Sənətlərimizi verdi. Sənətlərimizi bəli verdi. Nəsə, imtihan vaxtı nəsə biraz sənətlərdə. Yəni alınmadı? Alınmadı. Və ondan sonra soydunuz? Ondan sonra küçdüm, bəli. Amma efirlərdə də azazsız. Ondan sonra rəhmətlik Nərman Əliyev, Respublika Əməkdar Müəllimi. Gedib ondan yardımcısı bir 4 ilə yaxın evlərinə gedib gəlib, müasirlərini öyrənmişəm o kişidən. Allah ona qəni-qəni rəhmət eləsin. Onun yoldaşı Xəlidə xanım da Allah canını sağlasın, evlərdə çox olmuşam. Ondan müasirlərini öyrənmişəm. Düzdür, oxuyurdum məsələn, təsvirləri oxuyurdum, bilmirəm amma dəqiq nələrdir. Amma rəhmətli Nərman müəllim kimi gedib gəlindən sonra aydınlaşdırdı. Səxavət müəllim və Feruz Əliyar, üçünün səsi eynidir, yoxsa fərqli? Xeyr, fərqlidir. Biraz bənzərliklər var. Bənzərliklər amma çoxdur. Amma çalarlar başqa-başqadır. Başqa-başqadır. Səxavət heç onu bayaq qırağa, Feruz məndə başqadır. Başqadır. Növbəti ifa istəyərdik sizdən, Fədaya xanım. Gel bu yükü özünde aşağı.
çeke göz yurdum ay dostlar öz yurdumda yine ben garibim garibim ay dostlar öz yurdumda yine ben garibim garibim ay ana ben garibim garibim bacı ben garibim garibim ana ben garibim garibim bacı ben garibim garibim ay ana ben garibim garibim bacı ben garibim garibim ana Hörmətli televiziya tamaşaçıları, bugün Azərbaycanın strateji cəhətdən mühüm əhəmiyyətli kəsb edən Laçın rayonunun işğalından 25 il keçir və bununla bağlı olaraq biz qonaqlarımızı dəvət etmişik. İlham müəllim, sonda sizdən yenə də bir şeir istəyərdik mümkündürsə. Vətənlə bağlı. Mən əvvəl Laçınlı nənələrin dilindən bir neçə bayatı deyim. Buyurun. Deyir, qayada qarmağım var, tutmağa barmağım var. Laçın deyib Allaha, hər gün yalvarmağım var. Əzizim haşa deyim, dərdimi daşa deyim. Tək Laçını demirəm, Şuşa ilə qoşa deyim. Bunu mənim anam deyib bu bayatıları. Birini də Laçının Alxaslı kəndində ərdə olan mişnili bir qadın var, Fatma nənə. Onun bir gözəl bayatısı var, bu yurt həsrəti ilə bağlı. Buyurun. Onu demək istəyirəm. Deyir ki, at aldım minəm deyin, don aldım geyəm deyin, Laçın harayları bizi çağırır yiyəm deyin. Bu dəhşət bayatıdır. Laçının bu folklor kitablarını yazanda mən çox gəzdim, dolandım. 6 il hərrəndim o kitabı yazımda. Hacılar kəndində Kərəm müəllim o kəndin cəmaatını yığanda taxta körpüdə. Utandılar, Laçınlılar biraz belə bu şeirə, sənətə, nə bilim bu şifahə, buna biraz utancaqdılar. Amma o, orada bir qadın dedi ki, ya hacılarda falan arvadın oğlu öləndə bir bayatı dedi, o bayatını deyir. Mən bu bayatını deyəndə tüklərim biz oldu. İstəyirəm onu deyəm də, Laçınlı ana deyir ki, kəkilin topar topar, yel vurar, ürək qopar, heyvan məndən yaxşıdır, mələr balasını tapar. Belə bir bayatı da o hacılar kəndində dedilir. Bir də bir bayatı da deyən adamın adı yadına çıxıb, nədir bu? Bu da Haqnəzər kəndindən bir qadının bayatısıdır. Deyir ki, quzu eyvanda mələr, çıxar heyvanda mələr. Vətən elə şirindir, ona heyvanda mələr. Gözəl bayatıdır. İndi şiir deyirsiniz, özümdən də bir şiir deyim. Buyurun. Deyir ki, deyəsən mən dəl olmuşam Allah. Bu nə göz yaşıdır güldüyüm yerdə. Gözlərim muncuqda gövcuma düşdü, gözümün yaşını sildiyim yerdə. Yarı qəmgin, yarı şaddı bu sevgi. Nə yaman başımı qatdı bu sevgi, tərsindən allanmış atdı bu sevgi. Mən səndən gedirəm, gəldiyim yerdə. Baxırsan, dəryada kimsə qol atır. Su dolmuş qayıq tək ilhamdır, batır. Dedilər, dur burdan oyanda otur, qoymadılar öləm öldüyüm yerdə. Çox sağ olun. Minnətdarıq, gələn qonaqlar var olun. Əgər mənim çox sağ olun, Fədəyə xanım çox sağ olun, İlham mənim çox sağ olun, Şəhəli xanım siz də sağ olun. Baş sponsorumuz Metak şirkətidir. Metak şirkəti 20 ildir. Fəaliyyət göstərir, keyfiyyəti ilə xalqımızın rəqbətini qazanır. Metak plastik borları Alman standartları əsasında istehsal olunur. Şirkətin məhsulları nəinki Azərbaycanda, həmçinin Rusiyada, Qazaxıstanda, bir çox MDB ölkələrinin həm tikinti bazarında, həm dövlət əhəmiyyətli layihələrdə sınaqla uğurla çıxış etmişdir. Şirkətin istehsal etdiyi bütün məhsullara bəyan edim ki, əli zəmanət verir və Metak reklam deyil, sözün düzünü söylüyor. FABA təşəkkürlər, innovativ üsullarla hazırlanan premium keyfiyyətli yüksək yapışma gücünə və örtücülüyünə malik çöl şəraitinə, günəş şüalarına, suya qarşı davamlı, tənəffüs edə bilən, asan tətbiq edilən zərbə və zızılmalara qarşı dözümlüdür. Hər fəsədə də asanlıqla tətbiq edilir və ekoloji təmizdir, ətraf mühitin dostudur. Ən gözəl boya FAB-dır. Edilmək belə təşəkkürümüzü bildirək. Evini yeniləyənlərə, yeni ailə quranlara şad bir xəbər. Mağaza-mağaza gəzməyə köhnə mebel axtarmaq lazım deyil. Artıq Azərbaycanda ən böyük mebel mərkəzi Edel Mebel sizin ixtiyarınızda. 6 mərtəbə 40 tanınmış firma, 20 min kvadrat sahəsi olan Edel Mebel mərkəzi minə yaxın
yepyeni, hər büdcəyə uyğun qonaq, yataq, otaq, yumuşaq, gənc otağı, bu cürə mebellər, mətbəx mebelləri sizin ixtiyarınızə təqdim edir. Xoşbəxt ailə edil mebelinlə olar. Qaraca'ya təşəkkürümüzü bildirək. Qaraca'dan möhtəşəm bahar kampaniyası başladı. 400 manatlıq alış-veriş edən Qaraca'da mikser, blender, doğrayıcı və ya elektrik cevzəsi hədiyə. 600 manatlıq alış-veriş edən kəsə isə toster hədiyə. 1000 manatlıq alış verən edən kəsə Maxis şirkətinə hədiyə. Və nəhayət 2000 manatlıq alış-veriş edən mətbəx kombayni hədiyə. Daha nə lazımdır? Cehiz tam düzəldi. Çünki bu Qaraca'dır. Qaraca, paylaşacağımız çox şey var. Sıradakı sponsorumuz Berlin'dir. Berlin Alman məhsulları artıq gözünüz aydın olsun. Neçə aydır ki Bakıda. Hörmətli tamaşaçılar, gördüyünüz kimi hal-hazırda bir çəkiliş heyəti ilə Berlin'dəyik. Siz elə bildiniz, mən Almanya'dayam. Xeyr, mən Sədrək Ticaret Mərkəzində yerləşən Berlin mağazasındayam. Birbaşa Almanya'dan gələn təmizlik vasitələrini, yuyucu tozları, şampunları, saç maskalarını, duş gellərini, müxtəlif kremləri məhz Sədrək Ticaret Mərkəzində yerləşən Berlin mağazasından əldə edə bilərsiniz. Nəyə görə Berlin? Bizim mağazamız Almanya'nın Dahlia Zavodunun rəsmi distribütörüdür. Bizim məhsullar məhz Almanya'dan gətirilir. Yeni çeşidlərimizlə tanış olmağa tələsin. Qiymətlərimiz topdan satış qiymətləridir. Burada baxım və təmizlik üçün hər şey var. Əsl Alman keyfiyyəti Berlin mağazasında. Keyfiyyətli məktəb ləvazimatlarını Oyal mağazalarından əldə edə bilərsiniz. Oyalda da artıq selfie yarışması başladı. Əziz valideynlər, uşaqlarınız üçün Oyaldan almışsınız çanta, dəftər, qələm. Hansı bir məhsulu götürürsünüz, ailəliklə bir qəşəng şəkil çəkdirirsiniz, göndərirsiniz Oyalın Instagram səhifəsinə və orada seçiləcək 5 qalib müəyyən olunacaq. Patron tubları. Hər zaman yeniliklərə imza atan Patron şirkəti yenə də alıcıları sevindirir və təəccübləndirir. Azərbaycanda ilk dəfə ən son texnologiyalar ərsəyə gələn dəniz duzu dadı qabığı duzlanmada ləpənin birbaşa özünün duzlanması ilə hazırlanan 4D Patron tumu artıq satışdadır. Dadı damağınızdan getməyəcək yeni tumları marketlərdən əldə edə bilərsiniz. 4D yəni dəniz duzu dadı daxilində olan tumdur. Təşəkkürümüzü bildirək sonuncu sponsorlarımıza. Onun adı isə kəndimizdir. Kənd məhsulları bazarı. Və ünvan 20 yanvar metrosu çıxışının yanı, şəhər ticaret mərkəzinin yanı. Əlaqə nömrəni ekrandan görürsünüz. Kənd meyvələrini başqa yerə gedib almaq lazım deyil. Kəndimiz bazarına gedin. Əlaqə nömrələrinə görə təzə təravətli tərəvəzləri də oradan ala bilərsiniz. Və belə bir şəraiti bizə yaratdıqlarına görə kəndimiz kənd məhsullarına bu bazara təşəkkürümüzü bildirək. Şəhər ticaret mərkəzi. Ünvan 20 yanvar metrosunun çıxışı əlaqə nömrəni də görürsünüz. Uşaqlarınız üçün, ailəniz üçün, xanımınız üçün, özünüz üçün, hörmətli bəylər, nə istəyirsinizsə geyim, gecim, özü də brendlər, münasib qiymətlər çox da baha deyil. Bütün bunların hamısı şəhər ticarət mərkəzində. Təşəkkürlər bütün sponsorlarımıza. Sonda istədik hər ikiniz Şəhla xanımla, Əliyar qardaş bir yerdə duet və bu yekun olsun. Daha bir 5-də 5 proqramının sonuna gəlib çatırıq inşallah. Bu günü, elə həmin bu günü, qələbə günü kimi qeyd edək. İnşallah 20% düşmən tapdağında olan torpaqlarımız, elə dövlət başçımızın inşallah əmri sayəsində o torpaqlara gedək, torpaqlarımızı azad edək və qələbə günü mən elə gəlir ki, lap elə yaxınlıqdadır. Saxla məni, öldürmə, heç dəyərimi, mən qurban edəsən.
göz dikmişəm gözlərin şəhtinə ümid var ki bir gün mehman edəsən bəlkə vurub ləblərinə möhrünü Nizamını bil Süleyman edəl Zaman kovur, ömür kaçır, gün kaçır Zaman bize, yaman bize sır açır Arzu diley, ömrümüze nur saçır Arzu diley, ömrümüze nur saçır Arzu bey, ömür gödey, gün gödey Öten günü, gelen güne ben de Her çemende her çiçekte gözüm var Her çemende her çiçekte gözüm var Mənim ələ sinəmdə çox sözüm var Belə qoy dayansın işləməsin saatlar Qoy dayansın işləməsin saatlar Həyat gözəl, ömür gözəl, gün gözəl Həyat gödək, ömür gödək, gün gödək Gələn günü Ötən günə bən dedəyim Əgər işin tərsə düşsə, əgər yər qardaş Ayın elindəsən düşsə Güman yerin kimə gəlsə gözləyirəm sən mənə gəl Ümidini itirəndə günlərin qəm gətirəndə Həyat səni bezdirəndə gözləyirəm sən mənə gəl Səni sevən ürəyə gəl Hələ deməsən sözünü bir də sınav özünü Ayrılığın belə tök gözünü Ayrılığın tök gözünü Gözləyirəm Sən mənə gəl Səni sevəm gəl Ürəyə gəl